Paytaxtın Nizami rayonunda Naxçıvanski küçəsində yerləşən Diglas Ticaret Mərkəzində baş verən yağının ilkin səbəbləri bəlli olub. Məlumata görə yanğına dönər dükanında yerləşən qaz balonunun partlaması səbəb olub. Hadisə nəticəsində minə yaxın sahibkara zərər dəyib. Bu barədə danışan bazarda ticarətlə məşğul olan şəxslərdən biri deyib ki, yanğın nəticəsində minə yaxın dükan tamam yararsız hala düşüb və dükanlardakı bütün mallar külə dönüb. O bildirib ki, yanğın səhər erkən saatlarında başladığı üçün sahibkarların əksəriyyəti işdə olmayıb. Gələnlər də mallarını çıxara bilməyiblər. Ticarət mərkəzindəki dükanların hamısında malların demək olar ki, hamısı yanıb külə dönüb, heç kim malını çıxara bilməyib. Sahibkar bildirib ki, ticarət mərkəzində dükanların kvadrat metrinin qiyməti 200 manatdan başlasa da, ticarət mərkəzinin sahibləri dükan sahiblərinin mallarını sığortalamayıb. Əldə etdiyimiz məlumata görə yanğın nəticəsində sahibkarlara dəyən ziyanın miqdarı təxminən 200 milyon manata yaxındır.